Ermənistanda revanşist qüvvələr baş qaldırmağa çalışır. Azərbaycanı növbəti təhribatlarla, növbəti müharibə ilə hədələməyə çalışırlar. Və onlar anlamalıdırlar ki, biz hər şeyə diqqət yetiririk, hər şeyə nəzarət edirik və heç vaxt imkan verə bilmərik ki, erməni faşizmi bir daha başını qaldırsın. Biz erməni faşizmini məhv eləmişik, düşməni öz doğma torpaqlarımızdan qovmuşuq, onları torpaqlarımızdan rədd etmişik, Ermənistan ordusunu demək olar ki, məhv etmişik, Ermənistan ordusu yoxdur. Dağılıb, həm texnika dağılıb, həm canlı qüvvə dağılıb. Özləri etiraf edirlər ki, müharibə zamanı onların 10 min fərarisi olubdur. Azərbaycan ordusunda bir dənə də fərari olmuyubdur. Bu, xalqımızın, ordumuzun yüksək mənəvi ruhunun təzahürüdür. Aparılan siyasətin təzahürüdür. Biz döyüş meydanında qələbə qazandıq. Biz bu torpaqları vuruşaraq işğalçılardan azad etmişdik. Və Ermənistanı məğlub edib, məcbur etdik ki, noyabrın 10-da kapitulyasiya aktına imza atsın və Laçın, Kəlbəcər, Ağdam rayonlarını bizə qaytarsın. Məcbur olub. Çünki danışıqlar zamanı heç vaxt Laçın rayonunu və ondan sonra Kəlbəcər rayonunu bizə qaytarmaq istəmirdi. Və danışıqlarda razılığa gəlməməsinin əsas səbəbi də məhz bundaydı. Ermənistanın mövqeyi, və əfsuslar olsun ki, bəzi onların xarici xavadarlarının mövqeyi ondan ibarət idi ki, 5 rayon Azərbaycana qaytarılır, Azərbaycan bununla kifayətlənsin və Dağlı Qarabağa müstəqillik nə vaxtsa verilsin. Və Kəlbəcər və Laçın rayonu əbədi Ermənistanın nəzarəti altında qalsın. Mən bu təklifi rədd etdim və həyat göstərdi ki, güclü iradə göstərərək, cəsarət göstərərək biz istədiyimizə nail ola bildik. Laçın rayonunu qaytarmaq fikirləri belə yox idi onlar. Biz gəldiyim yolla gələrək, bütün yol boyunca yerləşən rayonları, kətləri, şəhərləri azad edərək, bax, buralara gəldik, Laçın rayonunun canıb hissəsini işğalçılardan azad etdik, Güləbirt kəndini azad etdik, burada Səfiyan və Türklər kəndləri yerləşir, onları da azad etdik və Laçın dəhlizinə nəzarət etmək üçün hərbi plazlar yaratmışdır və artıq Laçın dəhlizi atəşimiz altındaydı. Və faktiki olaraq bu istiqamətdən hərəkət edərək biz strateji əməliyyatlarımızı aparmışdır. Eyni zamanda əks tərəfdən Xocavənd rayonundan Şuşa şəhərinə gedərək, dağlardan, dərələrdən keçərək uğurlu əməliyyat apara bilmişik. Laçın rayonunun bir hissəsi, bu canıb hissəsi hərbi əməliyyat nəticəsində azad edilmiş. Biz döyüş meydanında düşməni məğlub etdik və tarixi ədaləti bərpa etdik. Laçın rayonu Şuşadan sonra işğala məruz qalmış ikinci rayondur. Laçın rayonunun işğal altında düşməsi faktiki olaraq Ermənistanla Dağlı Qarabağ arasında coğrafi bağlantı yaratmışdır. Halbuki bu bağlantı yox idi Sovet vaxtında. Və 92-ci ilin Mayıs 8-də Şuşa işğalından sonra, 10 gün keçəndən sonra Laçın rayonu işğal altına düşdü. Bu böyük faciə idi. Hər bir rayonun itirilməsi böyük faciə idi. İnsanlar həlak olub, insanların əmlakı dağıdılıb. İnsanlar öz dədə-baba torpaqlarından didərgin salınıb, eyni zamanda Laçın rayonunun işğal altına düşməsi çox böyük strateji nöqtəyi nəzərdən məğlubiyyətimiz idi. Və Laçın rayonunu satanlar, Şuşanı satanlar
eyni adamlardır. Ben bunu demişim, bir de demek istedim ki, Azerbaycan halkı bunu bilsin ve hiç vakit unutmasın. Akıcı müsavat, menfur cütlüğü bu torpaqları düşmene satıp, hakimiyete gelmek için. Ola Bakıda mitingler təşkil edirdiler, çaxdaşma təşkil edirdiler. Hakimiyeti yıxmaq için, hakimiyete gelmek için, istənilən satqınlığa hazır idiler ve bu satqınlığı elədiler. Şuşanı boşaltdılar. Halbuki onların nəzarəti altında qüvvələr var idi. Şuşa faktiki olarak ermənilər ona girəndə boş idi. Şuşanı heç kim müdafiə eləmirdi. Ondan sonra Laçın rayonunu da satdılar. Ve ondan sonra heç bir ay keçməmiş hakimiyyətə gəldi. AKÇ müsavat cütlüyü, bu satqınlığı, bu həyanəti edib. Bu cinayeti törədib. Ondan sonra da qorxaqcası da Kəlbəcər də işğal altında düşəndən sonra 93-cü ilin aprelində qorxaqcasına çıxıb, qaçıb, gizlənib, fərarilik eləyib. Azərbaycan xalqı heç vaxt bunu unutmamalıdır. Bu satqınları, bu hainləri, bu düşmənləri unutmamalıdır. Onlar satıblar bu bizim torpaqlarımızı. Biz qayıtdarmışıq bu torpaqları. Qayıtmışıq. Durmuşam burada Laçın rayonunda. Müzəffər ordunun Ali Başkomandanı kimi bu torpaqları düşməndən azad edən ordunun başkomandanı kimi Azərbaycan bayrağını qaldırmışam və bu bayrağın altında Azərbaycan xalqına doğma Laçın diyarından müraciət edirəm. Bizim qələbəmiz tarixi qələbədir. Biz tarixi ədaləti bərpa etdik. Biz öz haqlarımızı bərpa etdik. Biz şəhidlərimizin qanını aldıq. Biz düşməndən qisas aldıq. Və qayıtmış. İndi isə bərpa işləri gedir, gedəcək. Mən demişəm, bu bölgəni, Qarabağı biz cənnətə çevirəcəyik. Artıq bütün göstərişlər verilib. Bütün işler görülür, planlı şekilde görülecek ve biz bundan sonra bu torpaqlarda ebedi yaşayacağız. Hiç kim bizi bu torpaqlardan bundan sonra tərpədə bilmez. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.